Salam, hər vaxtınız xeyir olsun, əziz dostlar, əziz üzümsevərlər. Bugün sizinlə görüşümüz biraz qeyri-adi olacaq. Həmişə üzümlərin içində, üzümlüyün içində görüşürdüm. Bugün isə sizə 3 qeyri-adi, dünyada ən məşhur olan 3 qeyri-adi üzüm sortu haqqında danışmaq istəyirəm. 3 qeyri-adi kişmiş sortları haqqında danışmaq istəyirəm. Videoya keçməzdən əvvəl videonu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın. Dostlar, demək beləliklə, bizim bugün danışacağımız 3 kişmiş sortu dünyanın ən məşhur, ən ekzotik 3 kişmiş sortudur. Demək, bu sortlar Amerikan seleksiyasıdır. Bu sortlar Amerikanın International Fruit Genetic Kompaniyasının məhsuludur. Və 2006-2008-dən bu yana bu sortlar seleksiya olunub çıxıb və yavaş-yavaş bütün dünyanın hər tərəfinə yayılmaqdadır. Beləliklə, ilk sortumuz, demək, kişmiş sortumuz Avatar sortu haqqında. Bir çoxları artıq bu adı eşidi, bu üzüm haqqında məlumatı var. Mən sadəcə məlumatı olmayanlara bu haqda məlumat vermək istəyirdim ki, yəni, bilsinlər ki, belə sortlar da var dünyada və artıq yayılmaqdadır dünyanın hər yerinə. Avatar sortu, demək, kişmiş sortudur. Dediyim kimi, Amerikan kompaniyasının seleksiya məhsuludur. Son illərdə Ukraynada və Rusiyada da gəlib artıq yayılmağa başlayıb. Avatar sortu bir çox başqa adlarla da məşhurdur. Sladki Sapir, Moon Drops, Capri Lumi, bu adlarla da məşhurdur Avatar sortu. Demək, qara, tünd göyə çalan kişmiş sortudur. Uzunluğu 5 cm çatır, demək 5 cm, hətta bəzən 5-dən də yuxarı olur. Nazik olur, demək, nazik və çox uzun bir kişmişi sortdur və bu sorta xarakterik ucunda balaca elə bir yamka var, balaca bir özünə məxsus bir çala var meyvənin ucunda. Demək, bu onun xarakterik formasıdır bu cürə yayılıb. Salxımları onlardasa orta hesabla 1 kilograma çatır. Demək, dadı onun... Yəni, Ukrayna üzümçülərinin mən videolarına baxmışam, bu haqda demək, onlardan məlumat almışam. Dadı xırtıltılıdır, üzüm özü xırtıltılı üzümdür, xristiyar şeydir və çox şirin olur dadı. Orta tez yetişən üzüm sortudur, kişmiş sortudur, birinci sinif kişmişdir, demək olar ki, tam tumsuz kişmişdir. Kolları güclü boy atandır, çiçək tipi iki cinsli demək, kişmiş sortudur. Çox gözəl salxımları, çox gözəl gilələri olur. Mən demək bu sortları, danışacağım qalan digər iki sortu da, mən bu il almışam onları gətirmişəm. Çox təəssüf ki, bu il onlardan mən salxım tuta bilmədim, ala bilmədim. Yəni, həm öz kökü üstə mən kökləndirib əkmişəm, həm də ki, calaqlarda əkmişəm, yəni çoxaltmışam bu sortları. İnşallah ki, gələn il artıq onlardan mən canlı bu sortları sizə təqdim edəcəm və onların bütün xarakterik çalarları, nəyi varsa, nə müşahidə edirəmsə, hamısını sizinlə bölüşəcəm. Dostlar, ikinci daha bir sort haqqında danışmaq istəyirəm sizə. Demək, kişmiş Halloween üzüm sortu haqqında danışmaq istəyirəm. Bu da eyni ilə Amerika seleksiyasıdır. Amerika seleksiyaçılarının əməyinin nəticəsidir. Həmən eyni firma, demək, International Fruit Genetic firmasının məhsuludur. Kişmiş Halloween başqa adlarla da dünyada tanınır. Demək, Vedmina Palets, sonra demək, ifrit barmağı kimi də tanınır. Bu sort qırmızı rəngdə kişmişdir, uzunluğu 5 cm-ə qədər çatan kişmişdir. Demək, çox nazik və 5 cm-ə qədər uzunluğu olur, ucu iti olur.
5-7 gram çəkisi olur. Ekzotik bir görünüşə malik bir kişmiş formasıdır. Demək, kolları güclü boyatandı. Sonra çiçək tipi iki cinslidir. Demək, bu sortda sortun şirinliyi də şəkəri çox yüksək olur. Orta tez yetişəndir. Bu da ardasa Bakı şəraitində yetişər. Yəni mən Ukrayna ilə Ukrayna üzümçüləri ilə daimi əlaqə saxlayıram, yəni onları müşahidə edirəm. Ukraynada avqustda tam yetişir onlar, yəni Bakıda da avqustun əvvəlində yetişməlidir tam. Bu da çox gözəl bir ekzotik demək kişmiş sortudur və dünyada, dünyanın hər yerində yavaş-yavaş yayılmaqdadır. Bizdə də dediyim kimi gələn ilə bar gözləyirəm ondan. Daha bir sort haqqında sizə məlumat vermək istəyirəm dostlar. Bu da Lamborghini sortudur. Demək, Lamborghini Ukraynada, Rusiyada Lamborghini adı ilə yayılıb. O, başqa adlarla da dünyada məşhurdur. Super Sanaka adı ilə, IFG 29 adı ilə da dünyada məşhurdur. Yəni, bu da yeni yayılan kişmiş sortlarından biridir. Dediyim kimi, bu da həmən International Fruit Genetic Kompaniyasının məhsuludur. Onların seleksiya məhsuludur, seleksiyasının nəticəsidir. Bu da ağ rəngdə üzümdür. Yəni, bayaq dediklərim kimi, avatar qara, qara tünd göyə çalan rəngdə və xarakterik onun ucunda çala olmaqla yanaşı, yəni onun xarakterik forması o idisə, Halloween və yaxud ifrit parmağının, Vedmina palitsin xarakterik forması qırmızı uzun üzümdür, çox nazik və ucu iti, o da ayrıca bir ekzotik formadır. Amma Lamborghini də bu üzümlərin demək olar ki, ağ formasıdır. Çox nazik və uzun, 5-6 santimetre uzunluğu çatan bir kişmiş formasıdır. Lamborghini azca gec yetişəndir. Demək 140 günə, 140-145 günə yetişir. Kolları güclü boyatandır, çiçək tipi iki cinslidir. Bunların, bu kişmişlərin hər üçü birinci sinif kişmişdir. Yəni, birinci sinif, bildiyiniz kimi kişmişlər 4 sinifə bölünürlər. Birinci, ikinci, üçüncü, dördüncü sinif kişmişlər. Birinci sinif kişmişlərdə heç bir toxum, rudiment olmur. 2-3-də yumşaq rudiment olur, 4-də hətta toxum da ola bilir təşkil bəzi gillərlərdə. Yəni belə, bunlar hər üç sort, istər Avatar, istər Lamborghini, istər Halloween, hər üçü demək, birinci sinif kişmişdir. Dediyim kimi, mən hələ ki bunları Ukrayna üzümçülərində müşahidə edirəm, onlarla əlaqə saxlayıram, onların videolarına baxıram. Yəni, özümü onları görmə şansım inşallah ki, gələn il olacaq və gələn il öz bağımdan artıq bu sortların məhsul verməyini də sizinlə bölüşəcəm. Beləliklə, dediyim kimi, mən bunu sizinlə paylaşdım ki, bilənlər artıq bilir bu sortların olduğunu. Bilməyənlər də bilsinlər ki, belə sortlar var, belə kişmiş sortları var və bu barədə məlumatları olsun. Diqqətinizə görə sizə təşəkkür edirəm. Videomuzu bəyənib kanalımıza abunə olmağı unutmayın.